Salam əziz dostlar, bu videoda sizlər üçün tənliklər sistemi mövzusuna aid 10 ən çətin sualı izah edəcəm. Keçək ilk sualımıza. İlk sualımız 38-ci sualdır. Deməli, tənliyə fikir versək görərik ki, bu tənlikdə tərəf-tərəfə toplasaq və çıxsaq ixtisar olunan yoxdur, amma tənliyin birinci tənliyin hər tərəfini 3-ə vurmaqla ixtisar olunan tənliklər almaq olar. Yəni, onda birinci tənliyin hər tərəfini 3-ə vursaq alınar, 12 bölünsün x, çıxılsın 3 bölü y, bərabərdir. Onda 3 ilə 3-ə vursaq, onda 9. İkinci tənliyimiz olduğu kimi qalsın. 2 bölünsün x, üstə gəl 3 bölünsün y, bərabərdir. Onda 19. İndi isə bu tənlikləri tərəf-tərəfə toplasaq, deməli, görərik ki, islah olunanlar var. Yəni, mənfi 3 bölü y ilə müsbət 3 bölü y islah olunar. Yəni, qalar 12 bölünsün x, üstə gəl 2 bölünsün x, bərabərdir. Onda 9 üstə gəl 19. Bu ifadələri toplasaq alarıq. X-də 14, bərabərdir, 10-da 28. Buradan da x-i tapsaq, 14-ü vurmalıyıq, 10-a bölməliyik 28-ə, bu da bərabərdir, 5. X-i 5 tapandan sonra aparıb ikinci tənlikdə yerinə yazıb y-i tapmaq olar. Yəni alınar, 2 bölünsün 5, üstə gəlsin 3 bölü y, bərabərdir, 10-da 19. Buradan taparıq ki, 3 bölü y. Bərabərdir. Onda 19 çıxılsın 5-də 2. Buradan da alınar 3 bölü y bərabərdir. Onda 19 çıxılsın. Onu 5-ə bölsək 2, 2-ni 2-yə vursaq 4. Yəni alınar 3 bölü y bərabərdir. Onda 15. Bu ifadədən də y tapmaq istəsək, y bərabərdir. 3 vur 10 böl 15 tənasübə görə. Bu da edir 30 bölünsün 15, yəni 2. Deməli, x-imiz 5, y-imiz 2. Bizdən isə x çıx, y soruşurdu. Bu da bərabərdir 5 çıx, 2. Yəni cavabımız 3. Növbət sualımız 43-cü sualdır. Gördüyümüz kimi bu tənliklərdə tərəf-tərəfə toplasaq və çıxsaq islah olunan yoxdur. Yalnız ikinci tənliyi hər tərəfini 3-ə vursaq, islah olunan tənliklər olar. Daha doğrusu, islah olunan ifadələr olar. Yəni alınar, birinci tənliyi olduğu kimi saxlasaq, 1 bölünsün 3x, üstə gəl, 1 bölünsün y bərabərdir 9. İkinci tənlikdən isə alınar, 3 bölünsün x, çıxılsın, 3 bölünsün 3 ikilik. Bərabərdir, 7-ni də 3-ə vursaq, 21. Və buradan görürük ki, 3 bölünsün 3 ikilik var. Bu üçlər ixtisar olunsa, sürətdə yalnız 1 qalar. Daha sonra görürük ki, burada müsbət 1 bölü ikilik, burada isə mənfi 1 bölü ikilik var. Və biz bilirik ki, bu tənlikləri tərəf-tərəfə toplasaq, onlar ikisi də islah olunar. Və yerdə yalnız qalar 1 bölünsün 3x, üstə gəl 3 bölü x, bərabərdir 9 üstə gəl 21. Bu x-lər toplasaq alınar 3x sürətdə, deməli 1 üstə gəl 3 vur 3 bərabərdir 30-a. Yəni alırıq 3x-də 10 bərabərdir 30-a. Buradan 3x-i tapsaq 10 bölünsün 30. X-i tapsaq isə 10 bölünsün 30 vur 3, yəni 90-da 10. Bunu da hər tərəfini 10-a ixtisar etsək 9-da 1. Deməli, x-imiz 9-da 1-dir. Y-i tapmaq üçün də ikinci tənlikdə x-in yerinə 9-da 1 qoyub tapmaq olar. Deməli, x 9-da 1-dirsə, onda 1 bölü x də bərabəri 9 olar. Deməli, ikinci tənlikdə 1 bölü x-imiz 9-dur. Onda alınar 9 çıxılsın. 1 bölü 3 y bərabərdir 7. Buradan da 1 bölü 3 y bərabərdir 9 çıx 7, yəni 2-yə. Deməli, 1 bölü 3 y 2-dirsə, onda 3 y də bərabərdir 2-də 1, yəni y bərabərdir 6-da 1. Deməli, x-imiz 9-da 1, y-imiz 6-da 1. Bizdən də x bölü y-i soruşurdu. Daha doğrusu, y bölü x-i soruşur. Onda 6-da 1-i bölsək 9-da 1-ə, yəni 6-da 1-i vurmalıyıq 1-də 9-a. Burada 1-lər ixtisar olunur və 9 bölü 6 qalır. Bu da bərabərdir 1,5-ə. Yəni cavabımız B variantı. Növbət sualımız 46-cı sualdır. Deməli, 2x üstə gəl 3y bərabərdir 5 və 3x üstə gəl y bərabərdir mənfi 3 düz xətləri hansı nöqtədə kəsişir? Bildiyimiz kimi, bu tənliklərin qrafikləri düz xətlərdir. Yəni, təxminən bu cür düz xətlərdir. Və gördüyümüz kimi, onların kəsişdiyi nöqtədə, bu ox x oxudur, bu isə y, onların kəsişdiyi nöqtədə onların x-ləri də eynidir, y-ləri də eynidir. Yəni, biz onların kəsişdiyi nöqtəni tapmaq, o demək ki, biz
Hər iki tənliyi ödeyən x və y-i tapmalıyıq. Bunda necə edirik? Gəlin baxaq. Deməli yazırıq. 2x üstəgəl 3y bərabərdir 5 və 3x üstəgəl y bərabərdir mənfi 3. Bu tənliklər sistemini həll etməliyik. Bunu asan həll etmək üçün ikinci tənliyin hər birini vururuq 3-ə. Deməli alınır birinci tənliyi olduğu kimi qalır. 2x üstəgəl 3y bərabərdir 5. İkinci tənlikdə isə alınır 9x üstəgəl 3y bərabərdir mənfi 9. İndi gördüyümüz kimi bu tənlikləri tərəf-tərəfə çıxsaq, bu 3y-lər islah olunur və yerdə qalar 9x-dən 2x-i çıxsaq 7x bərabərdir, mənfi 9-dan da çıxsaq 5-i, yəni qalar mənfi 14. Deməli 7x bərabərdir mənfi 14, deməli x bərabərdir mənfi 2. X-i tapdıqdan sonra istənilən tənlikdə yerinə qoyub y-i tapmaq olar. Məsəl üçün, birinci tənlikdə x-in yerinə 2 qoysaq, mənfi 2 qoysaq alınar, mənfi 2 vurulsun 2. Üstəgəl 3 vur y bərabərdir 5. Deməli, buradan 3 y bərabərdir 5 üstəgəl 4, yəni 9. Deməli, y də bərabərdir 9 böl 3, yəni 3. Deməli, x-imiz oldu mənfi 2, y-imizdə isə 3. Yəni, mənfi 2, 3 nöqtəsində bu düzxətlər kəsik edilər. Cavabımız C variantı. Növbət sualımız 58-ci sualdır. Gördüyümüz kimi 2 ifadənin kvadratı bərabərdir 0 alınıb. Nə vaxt 2 ifadənin kvadratı müsbət alına bilər? Gəlin onların hər ikisi 0 olsun. Onda deməli 3-də 5x çıxılsın 10 bərabərdir 0 və y böl 2 çıxılsın 1 bərabərdir 0 yazmalıyıq. Birinci ifadədən alınır ki 3-də 5x bərabərdir 10, yəni x bərabərdir 10 vur 5-də 3, yəni x bərabərdir 6. İkinci ifadədən isə alınır y böl 2 bərabərdir 1. Deməli, y də y bərabərdir 2. Yəni, x 6, y 2. Bizdən də x vur y-i soruşur. Yəni, 6 vur 2. Cavabımız 12. İndi isə baxırıq 64-cü suala. Deməli, birinci tənlikdən x-i mərtəzə xaricinə çıxarda bilərik. Deməli, yaza bilərik x vurulsun x üstəgəl y bərabərdir 9-da 5. İkinci tənlikdən isə 1 ilə x böl y-i toplasaq alınar. Y üstəgəl x bərabərdir 3-də 5. Deməli, buradan y üstəgəl x almışıq. Buradan bunu tapsaq, yəni y üstəgəl x bərabərdir. Bildiyimiz kimi 5 vur y bölünsün 3-ə. Bu cavabı aparıb birinci tənlikdə yerinə yazmalıyıq. Yəni, yazırıq, burada yerinə yazmalıyıq. Yəni, yazırıq x vurulsun. X üstəgəl y-in yerinə yazacaq 3-də 5 y. Bərabərdir 9-da 5. Buradan da alırıq 5xy bölünsün 3 bərabərdir 9-da 5. Bizdən isə elə xy-i soruşur. Buradan da xy-i tapmaq üçün. Deməli, 3-ü 5-ə vurub. Bölürük 9 vur 5-ə. Burada da 5-ə ixtisar olunur. Qalır 3-də 1. Yəni cavabımız C variantı. Növbət sualımız 65-ci sualdır. Deməli, həyətdəki dovşan və toyuqların ümumi sayı 25. Yəni, dovşanların sayını işarə edirəm D hərfi ilə, toyuqların sayını isə T hərfi ilə. Onların sayı bərabərdir 25-ə. Daha sonra deyir ki, ayaqlarının sayı isə 70-dir. Bildiyimiz kimi, dovşanın 4 ayağı var, ona görə 4 vur dovşan. Üstəgəl, toyuqların isə 2 ayağı, yəni 2 vur T, bərabərdir 70. Deməli, bizdən bu tənliklər sistemi həll etməyimizi istəyir. Yəni, buradan həll edib dovşanların və toyuqların sayını tapa bilərik. Deməli, nə edirik? İkinci tənliyin hər tərəfini 2-yə bölürük. Onda alınır 2D üstəgəl T bərabərdir 35. Bu 2D-ni yaza bilərik. D üstəgəl T kimi bərabərdir 35. Yəni, 2D-nin əvəzinə D üstəgəl D yazdım. Və əvvəlcədən mən bilirdim ki, D üstəgəl T 25-dir. Deməli, bu qiyməti burada yerinə qoysam, deməli, alınır D üstəgəl 25 bərabərdir 35-ə. Deməli, D bərabərdir 10. Yəni, dovşanların sayı 10 dənəymiş. Onda toyuqların sayı da bərabərdir. Yəni, birinci ifadədən 35, daha doğrusu 25 çıxılsın. 10, yəni 15. Cavabımız D variantı. Növbət sualımız 69-cu sualdır. Gördüyümüz kimi tərəzi məsələsidir. Deməli, şəkildəki tərəzilər tarazlıqdadır. Üçbucaq cismi 100 qram olarsa, bərabər 100 qram, olarsa dairə cismini, daha doğrusu çevrə cismi neçə qram olar? Deməli, gördüyümüz kimi, burada
3 tane çevre beraber olup kvadrat üstelik 3 buzağı. Yani yazabilirim 3 çevre beraberdir kvadrat üstelik 3 buzağı. 3 buzağı ise 100 gram idi. Onun əvəzində 100 yazıram. Deməli ikinci tərəzidə isə görürəm ki 2 çevre üstelik 2 3 buzağı. Yani 2 çevre üstelik 200 beraberdir 2 kvadrat üstelik çevre. Deməli bu tənlikləri həll edib çevrəni və kvadratı tapmaq olar. Deməli necə həll edirik? İlk öncə ikinci tənlikdən çevrələri islah etmək olar. Yəni alınar 2 çevrə çıxılsın çevrə bərabərdir. Yazmaq olar 2 kvadrat çıxılsın 200 kimi. Deməli buradan alınar ki çevrə bərabərdir 2 kvadrat çıxılsın 200-ə. Birinci tənlikdən isə bildik ki 3 çevrə bərabərdir kvadrat üstəgəl 100-ə. Yəni bu tənliyi də hər tərəfin 3-ə vursaq, onda həmən ifadələr bərabərləşməlidir. Yəni, olmalıdır. 6 kvadrat çıxılsın 600, bərabərdir kvadrat üstəgəl 100. Buradan da alınır 5 kvadrat, daha doğrusu kvadrat, bərabərdir 700. Yəni kvadrat bərabərdir 705-ə bölsək 140. Kvadrat 140-dırsa, deməli mən birinci ifadədən çevrəni tapa bilərəm. Deməli 140 üstəgəl 100 alınır. Deməli buradan alınır ki 3 çevrə bərabərdir 240. Deməli çevrə bərabərdir 240 bölünsün 3, yəni 80. Cavabımız D variantı. Deməli növbəti sualımız 74-cü sualdır. 5 manatlıqlardan və 20 manatlıqlardan ibarət 13 ədəd kağız pulların ümumi dəyəri 110 manatdır. 5 manatlıq kağız pulların sayı 20 manatlıq kağız pulların sayından neçə vahid çoxdur? Deməli, həm 5 manatlıq pullar var, həm də 20 manatlıq. Bunların sayını isə bilmirik. Tutaq ki, x dənə 5 manatlıq var, yəni 5 vur x. Üstə gəlsin, y dənə də 20 manatlıq. Bərabərdir bunların cəmi neçəyə? 110. Bizə dediyi kimi, 5 manatlıqların və 20 manatlıqların ibarət 13 ədəd kağız pulların ümumi dəyəri 110-dur. Yəni, bunların ümumi dəyəri 110-dur. Və bunların sayını bilmirəm, ayrı-ayrıqda. Amma onların cəmi bilirəm ki, neçə dənədir? 13 dənə belə pul var. Yəni 13-dür. Bu deməli bu ifadədə mən x-i və y-i tapmalıyım. Deməli gördüyümüz kimi birinci ifadənin hər tərəfini 5-ə bölə bilərik ilk öncə. Yəni alarıq x üstəgəl 4y bərabərdir. 110-u 5-ə bölsək 22. Deməli x üstəgəl 4y 22-dir və x üstəgəl y 13 olduğunu bilirəm. Onu da belə yaza bilərəm. X üstəgəl 4y yazıram. Y üstəgəl 3y bərabərdir 22. Deməli, indi x üstəgəl y bərabərdir 13-ü burada yerinə qoyuram. Deməli, alınır 13 üstəgəl 3y bərabərdir 22. Deməli, 3y bərabərdir 9. Yəni, y bərabərdir 3. Y kim idi? 20 manatlıqların sayı. Deməli, 20 manatlıqların sayı 3 dənəymiş. X-i tapsam, ikinci ifadəni tapa bilərəm. Deməli, y-i 3 tapdım, onda buradan x bərabərdir 13 çıxılsın 3, yəni 10. Deməli, 5 manatlıqların sayı 10, 20 manatlıqların sayı isə 3-dür. Deməli, 10 3-dən neçə vahid çoxdur? 7 vahid. Yəni, cavabımız B variantı. Növbət sualımız 77-ci sualdır. Deməli, tənliklər sisteminin həllər çoxluğu boş çoxluğu olarsa, A-nı tapın. Tənliklər sisteminin həlli nə vaxt boş çoxluğu olur? Gəlin, yadımıza salaq. Əgər tənliklər sistemi bu şəkildədirsə, üstəgəl B1, Y bərabərdir S1 və A2X üstəgəl B2, Y bərabərdir S2. Əgər bu şəkildədirsə, nə vaxt boş çoxluğu olurdu həll? Yəni A1 böl A2 bərabərdir B1 böl B2. O isə fərqlidir S1 böl S2 olduqda. Bizdə deməli, A1-in yerində kim dayanır? Yəni X-in əmsalı kimdir? A üstəgəl 1. Bölünsün, A2-nin yerində kim dayanır? Yəni ikinci X-in əmsalı isə A-dır. Yəni bölünsün A, bərabər olmalıdır B1 böl B2-yə. Yəni ilgin əmsalların nisbətinə. Yəni 2 bölünsün 1-ə. Deməli, buradan tapırıq ki, 2A bərabərdir A üstəgəl 1, çarpaz vursaq. Deməli, buradan alınır, A bərabərdir 1. Yəni, A 1 olarsa, bu tənlik boş çoxluğu olar. Deyə bilərsiniz, niyə C1 bölünsün C2, niyə yoxlamadıq? Çünki zaten görünür ki, buradan birində C müsbət 3, daha doğrusu bu mənim 3-ü keçməliyik bərabərin sağına, bu olacaq müsbət 3. Digərində isə bu 1-i bərabərin sağına keçsək, mənfi 1. Yəni, alınacaq burada
3 bölünsün menfi 1, o da beraberdir menfi 3'e. Yani bizim cevabımız menfi 3'dən fərqlənir. Ona göre de onu yoxlamamaqda olar. Cevabımız demeli A variantı. Nəhayət sonuncu suala gəlib çatdıq. Bu sual 80-ci sualdır. Deməli, bizdən deyir ki, bu tənliklər sistemində B çıxsa böl A'nı tap. Deməli, yenə bu tənliklər sistemi görür ki, tərəf-tərəfə toplasaq və çıxsaq, hələ ki, islah olan yoxdur. Amma buradan rahatçılıqla görsənir ki, birinci tənliyi 2'ye vursaq hər tərəfin, ikinci tənliklə toplasaq ixtisar olunur. Yəni, birinci tənliyi hər tərəfin 2'ye vursaq alınır, mənfi 2 A. Üstəgəl, 6 B çıxsın 6 C bərabərdir 28. İkinci tənliyi isə olduğu kimi qalsın, 2 A çıxsın B. Üstəgəl C bərabərdir 12. İndi bu tənlikləri tərəf-tərəfə toplasaq, görürük ki, burada mənfi 2A və müsbət 2A islah olunur və yerdə qalar 6B çıx 6C, üstəgəl mənfi B, üstəgəl C, yəni C çıx mənfi B şəklində bunu yazmaq olar. Bərabərdir 28 ilə 12-ni toplasaq 40. Deməli, gördüyümüz kimi burada 6B-dən B-ni çıxmalıyıq, yəni qalır 5B və mənfi 6C ilə C-ni toplamalıyıq, burada isə qalır çıxsın 5C. Bərabərdir 40'a. Buradan alınır ki, B çıx C bərabərdir 40'ı bölmək 5'ə, yəni 8. Deməli, B çıx C 8'dir. Bizdən isə B çıx C bölünsün A'nı soruşurdu. Deməli, biz A'nı tapsaq, cavabımızı tapmış olarıq. A'nı tapmaq üçün də B çıx C'ni aparıb ikinci tənlikdə yerinə yazmaq olar. Daha doğrusu, ikinci tənlikdə bir daha yazıram. Deməli, ikinci tənlik belə idi. 2A çıxsın B üstəgəl C bərabərdir 12. Deməli, bu tənliyi belə yazmaq olar. 2A çıxılsın, mörtərzədə B çıxılsın C, bərabərdir 12. Biz isə B çıx C-nin neçə olduğunu bilirdik. B çıx C 8-ə bərabər idi. Onda mən yaza bilərəm. 2A çıxılsın 8, bərabərdir 12. Deməli, 2A bərabərdir 20 və A bərabərdir 10. Deməli, mən B çıx C-ni tapmışdım 8. İndi isə A-nı 10 tapdım. Deməli, onda B çıx C böl A bərabərdir 8 böl 10, yəni 0,8. Cavabımız A variantı. Bugünlük bu qədər əziz dostlar, növbəti videolarda görüşənə dək. Bu cür videoların davamını gəlməsini istəyirsinizsə, videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Sağ olun.